Tağıyev Vüsal, Zöhrəboğlu. 31 yaşım var. İnsan resursları şöbəsində işləyirəm. İşə qəbul üzrə mütəxəssisə. Bilmirdim, hara müraciət eləyəsən, kimə müraciət edəsən. Azərbaycandan da yeni gəlmişəm. Cəmi 4 il olacaq yayda ki, gəlmişəm. Və burada çox adam deyirdi ki, tanışdıq, tapış falan. Yəni, bu klişe və yaxud örgəşilmiş bir ifadələri eşidirdi. Ona görə adam biraz çəkinirdi ki, yox, hara gedim, nə təhsilim var. Çünki incəsənəti bitirməmişəm, ixtisasım tam başqa ixtisas, yaş artıq ötüb, sadəcə arzu olaraq içində bəstəydim. Keçid etdim akademiyanın səhifəsinə, yazdım və mənimlə gözləmədiyim bir gün, gözləmədiyim bir anda siz mənimlə əlaqə saxladınız. İlk elə telefon danışığında aldığım o energetika mənə bəs idi artıq. Həmən günün axşamı həvəslə, yəni işdən nə cür çıxdım, bura nə cür gəldim, demək olar, elə də yadımda deyil, adam o arzusunun dalıca qaçan zaman necə olur, o cür. Gəldim, çox xoş bir auraya düşdüm, mən auraya həməşə çox böyük önəm verirəm. Gəldim, düşdüm, rahat bir mühit. Düzdür, mən kompleksiz insanım, həyatım boyu onlarla mübarizə aparmışam, amma yenə də elə mühit ola bilər ki, handa deyən kompleksiz insanı kompleksə sala bilər, xüsusən də aktyorlar yanında. Bura düşdüm, tam əksini hiss etdim. Rahat, sərbəst, təklif etdiniz, ləqəb qoydunuz mənə, inanma artırdınız, inanma güc verdiniz. Konfor zonuna qaçacaqsan, istək olacaq, eyforiyadasan, indi o eyforiyanın düşmə məqamı var. Hamısını bir-bir yaşadım, hər zamanki kimi. Məqamlar olurdu ki, bəlkə lazım deyil Vüsal. Yəni, bəlkə sənlikdir, bəlkə alınmaz. Amma hər dəfə o insan özünü o daxilindəki qorxağa qulaq asmayan təqdirdə edəndə qazanır. Çünki hər zaman o iç səsim olanda mən ona qulaq asmayıb dərsə gələndə dərsdən çıxandan sonra deyirdim ki, qalib gəldim. Qalibiyyət hissinin dalıca gəlmişəm bura. Mən bacardım, mən etdim. Bunu mən təkcə özüm bacarmadım. Yəni, bunu mənim müəllimim, ümumi kurs, kursda bütün bu kursun yaranmasının, fəaliyyətində olan insanların dəstəyi ilə etmişəm. Çünki yol göstəriblər, köməkli ediblər, krizdanlarda anlayıblar, sevincdanlarda yanında olublar və bu kurs elə bir yerə çevrilib ki, mən bura artıq işi də sevirəm, evi də sevirəm və buranı da sevirəm. Burada saatlarla qalıram, povud axtarıram, rusun bir sözü var, yəni bəhanə axtarıram ki, burada biraz da qalım. Yəni, rahat, komfort yerdə, ruhum sakitləşən bir yerə çevrilib bura. Hər dərs gəldikdə də özümdə hiss edirəm ki, nəsə alınmağa başlayıb. İndi, əlbəttə ki, müəllimlərim daha yaxşı bilir, sadəcə məqsəd budur məndə hal-hazırda ki, yəni, məndən gözlənləni yerinə yetirim. O gözləntini doğruldum. Məndə şəxsən budur və hər bunu gözlərdə oxuduqda sevinirəm. Xoşdur, burada olmaq xoşdur və ümumiyyətlə bu Azərbaycan Film Akademiyasının missiyası çox maraqlıdır. Çünki bir çoxları kimi mən də bizim telekanallara baxmıram. Maraqlı deyil. Amma burada gəldim, o ideyalarla rastlaşdım ki, biz Azərbaycan filmini dəyişəcəyik. Xaricdə olanlara yox, bizim öz çəkdiyimizə baxmağı öyrətməliyik Azərbaycan xalqına. Deməsinlər ki, filan kəs, desinlər ki, bizdə də var. Həmən personaj, həmən obrazda, həmən janrda. Yəni, biz də maraqlı bacarırıq, biz də səmimi kino çəkə bilirik. Yəni, və bunun reallaşmasına o qədər inanıram ki, və mənim zərrə qədər də buna bir qatqım olarsa, deməli, mən elementarını bu həyata boşuna gəlməmişəm. Mənim qrupumdakı uşaqlar da belə düşünür. Düzdür, hərəmizin öz motivləri var bu kursa yazılmağa. Amma
Sonucuda hamımız eyni məqsədi güdürük. Kurs həyatımda dostlar qazandırdı. Fərqli baxış prizma əlavə etdi. Özümü daha dərindən tanıdım. Nəyə bacararam? Sərhədim haradır? O sərhədləri artıq daha yaxşı görməyə başladım. Öz dərinliyimin sərhədlərini. Nəyin üzərində işləməliyəm? Onlara məni yönəltdi. Onların üzərində işləyirəm. Sevinçli anlarımda gəlirəm. O sevinç daha da artır. Yəni bu faktı dəfələrlə müşahidə etmişəm bunu. Bu xoş bir haldır ki, belə bir yer, belə bir səmimi ortam, belə ideyası, məqsədi, missiyası böyük olan bir ailənin parçası olmaq. Çünki azdır belə. Azərbaycanda çox bir sahələri görürəm mən işimlə əlaqədar. Çox kollektivləri görürəm. Növbə-növ insanlarla rastlaşıram, insan psixologiyasıdır, həm əmək psixologiyasını, həm şəxsi psixologiyanı azdan çoxdan insanlarla təmasda oluram və görürəm ki, bu kursun yaranması insanları və Azərbaycanı ümumiyyətlə yaxşıya doğru aparır. Aktyorluq indiyənə kimi çox bir məşğuliyyətlə və peşələrlə məşğul olmuşam, daima özümü sınamaq maraqlı gəlib mənə və aktyorluq indiyənə kimi məşğul olduğum bütün fəaliyyətlərin içində ən çətin imiş. Yəni, həddindən artıq çətin imiş. Qıraqdan asan gəlir, çox adam deyir, nə var? Amma məhz aktyorluğun prinsipləri var. Hansılar ki, bir neçədir, onlar təməldir, onların üzərində məhz sən formalaşırsan bir aktyor kimi. Yəni, onların hamısı yəni, həddindən artıq çətindir və vaxt aparır. Belə klişə söz olmasın, amma işıqlı gələcək deyirlər. O gələcəyə bu film akademiyası da aparır Azərbaycanı və Azərbaycanın bütün vətəndaşlarını.